adım yataq xəstəsidir. Böyük vəzifəli şəxslərdən, Azərbaycan xalqından mən istəyirəm ki, mənim evladıma köməkli göstərsinlər. Bir ana kimi xahiş edirəm. Kanalımıza Şamaxı rayon Dağbağırlı kənd sakini Təbrizə Abdurrahmanova müraciət edərək deyir ki, onun oğlu Cabbar Abdurrahmanov anadan gəlmə ürək qüsurludur və tək mədəcikdir. Təbrizə xanım deyir ki, onun oğlu əməliyyat olunmalıdır. Lakin onun burada əməliyyatı mümkün deyildir, xaricdə mümkündür. Ancaq onların bu əməliyyatı etdirməsi üçün heç bir imkanı yoxdur. Təbrizə xanım üzünü ölkə başçı İlham Əliyevə, Vitse Prezident Mehriban Əliyevaya və Azərbaycan xalqına tutaraq onun oğlunun əməliyyat edilməsinə yardım etmələrini xahiş edir. Mən Abdurrahmanov Pərvizə, Qədir qızı, Şamaxı rayonunun Dağbağır kənd sakini, evladım Abdurrahmanov Cabar, anadan gəlmə ürək qüsurundan əziyyət çəkir və tək mədəcikdir. Evladım yataq xəstəsidir. Mən evladımı Azərbaycanda dövlət banisələri və özəl banisələri gəzdirmiş, orada mümkün yoxdur mənim nə əməliyyat, nə malicə. Və mən istəyirəm ki, evladımı xarici ölkəyə aparaq və biz kasıb bir ailəyik. Və mən istəyirəm ki, Prezidentimiz İlham Əliyevdə və Vitse Prezident Mehriban xanımla aidiyyəti qurumlardan, böyük vəzifəli şəxslərdən, Azərbaycan xalqına mən istəyirəm ki, mənim evladıma köməkli göstərsinlər. Mənim bu evladımı bu əziyyətdən qutarsınlar. Bir ana kimi xahiş edirəm.